Oxutar Mikail Müşfiq. Oxutar, oxutar. Səsindən ən lətif şeirlər dinləyim, oxutar bir kadar. Nəğməni su kimi alışan ruhuma çiliyim. Oxutar, səni kim unudar? Ey geniş kütlənin acısı, şərbəti, alovlu sənəti. Gözləri qibləyə asılan hasarlı binalar dinləmiş əzəldən səsini. Papaqlı atalar, çadralı analar ötürmüş sayəndə köksünü. Düşmüşlər gah şirin, gah acı toruna. Sevinə-sevinə, qoruna-qoruna, çarparaq çargahın divardan divara, yolçunu yolundan eləmiş avara. Çalxalanmış dərələr, təpələr, səs vermiş səsinə ləpələr, oxutar. Fikrimdə oyansın baharın, Seyidin qəzəli, oxutar, ruhlansın Şirvanın, Gəncənin mehriban gözəli. Damaqdan düşənlər, ürəyi şişənlər, ilkbahar seyrinə çıxmayan, özünü dağların döşünə yıxmayan sinəsi dağlılar, vəfasız bir eşqin dağınıq zülfünə bağlılar. Dəxlin olmuşlar, qapında təsəlli bulmuşlar. Zilim var, vəsətin bəmin var, sənin də quşların dəmindən ayrılan bir özgə dəmin var. Səni də avara eləmiş dağınıq telli bir zərəfşan. Onun üçün seygahın danışır pərişan-pərişan. Səsini dinləmiş şahların, xanların sarayı. Səninlə birlikdə inləmiş əsirlər alayı. Bəzən də simlərin qəmləri ovudar, olardın onların sirdaşı sən ey tar. Gülləri əməkçi barmaqlar qanından rəng alan xalçalar, xalçalar üstündə uzanmış dodağı qönçələr. Ey saqi mədəd qıl soyuqdur şərabın, incitmə könlünü bu xanə xarabın. Söyləyən toxsözlü şairlər, həvəsdən doymayan acgözlü şairlər, nədimlər, vaqiflər, gözəllik sirrinə vaqiflər həp səni dinləmiş. Oxumuş, inləmiş, indi də bizim üçün oxutar, səni kim unudar? Sən qulluq etmədin məscid axunda, çalışdın həyatı sevməyin uğrunda, çoxları üzünə durdular, könlünü qırdılar. Nə deyim o yekə başlara, çaldılar ruhumu daşlara. Üstündən bir qara yel kimi əsdilər, səsini kəsdilər, daşlandı çəkənlər nazını, böyləcə qırdılar aşığın sazını, sən xalqa gül dedin, ey qüssə öl dedin. Başladı məsciddə mərsiyə, sarıqlı çıxınca ərsiyə, qüssəmiz ölmədi, xalqımız gülmədi. Ağladıq, daim ağladıq. Ey qədim aşina ağladıq, oxutar, dəyişdi zamana, bax indi radio səsini dağıdır cahana. Ey tarçı çal oxu, könlümü al oxu, vur sazı döşünə ey aşıq. Qalmamış nə əba, nə qaba, nə sarıq, oxutar. Alovlu izlərin, əcaba, necə sıx dilbərin yasəmən üzünü pul kimi qızartmış. O sarı simlərin lisanı salmazmı heyrətə insanı? Oxutar. Mən səndə istənən havanı çala da bilərəm, mən səndən bugünün zövqünü ala da bilərəm. Sən bugün silahsan əlimdə, səni mən hansı bir hədəfə istəsəm çevirə bilərəm. Qəlblərdə gizlənən keçmişi bir yeni nəğmənin əli ilə devirə bilərəm. Oxutar, fabrikdə, zavodda, traktor başında, bu saat qarşında nə qədər adam var, utanma, oxutar. Mədənli Bakımın, Pambıqlı Gəncəmin, ipəkli Şəkimin acısı şərbəti, alovlu sənəti oxutar. Oxutar, səsindən ən lətif şeirlər dinləyim. Oxutar bir qədər, nəğməni su kimi alışan ruhuma çiliyim, oxutar. Səni kim unudar? Ey geniş kütləmin şirini şərbəti, alovlu sənəti.